Hörmətli izləyicilər, Brüssel görüşünün nəticələri Cənubi Qafqazda yeni situasiyanın yaranmasına yol aça bilər. Üstəlik bu yeni situasiya daha çox Rusiyanın regiondakı təsir mexanizmlərinin önəmini itirmə ehtimalı inanda yüklənib və hazırda Kremldə regionda geosiyasi proseslərin məhz bu istiqamətdə inkişaf etməsindən narahatlığın yaşandığı da müşahidə edilir. Bu baxımdan Rusiyanın paytaxtı Moskva şəhərində bu ölkənin və Ermənistanın xarici işlər nazirlərinin görüşündə əsasən Cənubi Qafqaz regionunda cicərləyən yəni geosiyasi proseslər müzakirə edilir. Əbə-ihtimalla bu səfərdən sonra Brüsseldə böyük geosiyasi itkilərə məruz qalan rəsmi İrvanın bundan sonrakı mövqeyi daha aydın şəkildə ortaya çıxmağa başlayə bilər. Ona görə də Rusiya və Ermənistan xarici işlər nazirlərinin regionda mövcud olan vəziyyəti mütləq hər iki müttəfiq ölkənin ortaq maraqları çərçivəsində müzakirə edəcəkləri qətiyən şübhə doğurmur. Üstəlik hər iki tərəfin mövcud vəziyyətlə bağlı ciddi narahatlıqları var. Belə ki, rəsmî İrvan bir müddət Xancəndi və ətraf bölgədə müvəqqəti dislokasiya olunmuş Rusiya sülhəramlı qüvvələrinin davranışlarından narazı olduğunu bəyan eləmişdi. Üstəlik Kremlindən rus sülhəramlıları ilə bağlı araşdırmanın aparılmasını tələb etmişdi. Digər tərəfdən Rusiyanın Ukrayna savaşı və beynəlxalq sanksiyalar üzvətindən çətin duruma düşməsi, hətta son vaqtlarda hərbi-siyasi cəhətləri zəiflətməyə başlaması da Ermənistanı narahat eləyir, çünki Rusiya Ermənistanın Cənubi Qafqazda ən ciddi himayədarıdır. Rusiyanın zəifləməsi Rəsmiləvanı Ermənistanın gələcək taleyi ilə bağlı ciddi şəkildə narahat olmağa məcbur edir. Ona görə də Rəsmiləvan Rusiyanı əvəz edə biləcək daha güclü müttəfiq axtarışındadır. Belə axtarışlar isə Ermənistanı Rusiya və Qərb dövlətləri arasında sürüşkən manevrlər etməyə məcbur buraxır. Təbii ki, Kremlin də Rəsmiləvanın sürüşkən manevrlərini diqqətlə izləyirlər. Rusiyanın başı nə qədər Ukrayna savaşına qarışsa da, Paşinyan hakimiyyətinin Qərbdə yeni mütəviq axtarışına çıxması Kremldə qıcıq yaradır. Son günlər Ermənistanda Rusiyaya bağlı revanşist siyasi düşərgənin yenidən hərəkətə gətirilməsi də bunu təsdiqləyir. Kremlin bununla Paşinyan hakimiyyətini çevrilik təhlükəsi ilə hədləməyə çalışır. Nəhayət, ən önəmli məsələlərdən biri də ondan ibarətdir ki, Rusiya son vaxtlar Cənubi Qafqazda nəzarət imkanlarını itirməyə başladığını da hiss etməyə başlayıb. Kremlin anlayır ki, Amerika və Qərb Cənubi Qafqazı Rusiyanın təsir dairəsindən çıxartmaq üçün konkret addımlar atmağa başlayıb. Xüsusilə Azərbaycan və Ermənistan arasındakı problemlərin əlində Avropa qurumlarının ön plana keçməyə çalışması Rusiyanın regionda əsas təsir mexanizminin Kremlin əlindən alınması ilə nəticələnə bilər. Bu baxımdan Avropa İttifaqı Şurasının rəhbəri Şarl Elmisherin vasitəçiliyi ilə Azərbaycan prezidenti İlham Əliyev və Ermənistan baş naziri Nikol Paşinyan arasında keçirilmiş Brüssel görüşü Kremlinə ciddi şəkildə narahat edir. Rusiya indiki vəziyyətdə xüsusilə də Avropa qurumlarının vasitəçiliyi ilə Azərbaycan-Ermənistan münasibətlərinin normallaşdırılmasında qətiyyən maraqlı deyil. Çünki bu istiqamətdə əldə olunan istənilən uğur Rusiyanı Cənubi Qafqazdan uzaqlaşdıra bilər. Ona da qeyd eləyim ki, Brüssel görüşünün nəticələri Ermənistanın dəhqonunu bağlayır. Belə ki, Rəsmirəvan bundan sonra sülh sazişinin imzalanması tərəfdarı kimi bəyanatlar verib, sonradan danışıqlar prosesini pozmaqda çətinlik çəkəcək. Çünki Brüssel görüşündə də razılaşdırıldığı kimi, Ermənistan üçtərəfli anlaşmaları tam şəkildə yerinə yetirmək məsuliyyətində qalacaq. Əgər buna qədər Rusiya üçtərəfli anlaşmaların icrasına öz maraqlarından yanaşırdısa, Ermənistanın həmin sənədlərin tələblərini kobud şəkildə pozmasına göz yumurdusa, indi bu o qədər də asan olmayacaq. Hər halda Brüssel görüşünün nəticələri üçtərəfli anlaşmaların icrasına Avropa qurumlarının nəzarətini də təmin etmiş oldu. Bundan sonra rəsmiləyivanın həmin sənədlərə daha həssas yanaşması qaçılmaz xarakter daşıyır. Bütün bunları nəzərə aldıqda Ermənistan xarici işlər naziri Ararat Mirzoyanın və baş Azerinikov paşinin yanın Moskva səfərləri rəsmi irvana müsbət heç nə vəd edilmir. Böy etimalla Kreml Rusiyanın Cənubi Qafqazdakı mövqelərinin itirilməsi təhlükəsi qarşısında qaldığından Ermənistana təzyiq göstərməyə çalışacaq və Brüssel görüşü çərçivəsində sülh sazişinin imzalanmasına göstərilən cəhdləri boşa çıxartmağa can atacaq. Maraqlıdır ki, artıq Rusiyaya bağlı Erməni siyasi dairələri Ermənistan cəmiyyətinə Brüssel görüşünün nəticələrini böyük diplomatik uğursuzluq kimi təbliğ etməyə başlayıblar. Onlar bir mənalı şəkildə bəyan edirlər ki, Brüssel görüşünün nəticələri Azərbaycanın müəyyənləşdirdiyi gündəliy üzrə keçirilib və bu heç şübhəsiz ki, Kremlin Paşinyan hakimiyyətinə təziq kampaniyasının istiqamətlərindən yalnız biridir. Həqiqət Ermənistan baş naziri Nikol Paşinyanın Moskva səfərində rəsmi Yerevana daha sərt təziqlər göstərmiş

Kreml qəb siyasi dairə mərkəzlərinin Azərbaycanla Ermənistan arasındakı mübahisəli məsələlərin həllini öz üzərinə götürməklə Rusiyanı Cənubi Qafqazda sıxışdırıb oyundan kənar vəziyyətə salmağa cəhd göstərdiyini artıq anlayır. Ona görə də böy ehtimalan Paşinyan hakimiyyətindən Brüssel görüşünün nəticələrindən və ilinci də Qəb siyasi dairələrinin vasitəçiliyindən imtina edilməsi tələb oluna bilər. Əslində Rusiya xarici işlər naziri Lavrov son açıqlamasında bunun ilkin mesajlarını da verib. Belə ki Berkə və Fransanın ATƏT-in Minsk Qrupu çərçivəsində Rusiyanın əməkdaşlıq etmək istəmədiyini deyib. Üstlər yönə dəyhan vurub ki, Amerika və Qərb yeni vasitəçilik modeli qurmağa çalışarkən Ermənistanın milli maraqlarına əhəmiyyət verməyi lazım bilir. Lavrov isə bilir ki, Azərbaycan və Ermənistan arasında sülh sazişinin hazırlanması prosesinə yalnız Rusiya vasitəçilik etməlidir. Göründüyü kimi, Lavrovun bu açıqlaması Rusiyaya bağlı Erməni siyasi dairələrin Brüssel görüşünə qarşı anti-təbliğat tezisləri ilə böyükdə uyğun gəlir. Belə anlaşılır ki, Kremlin Paşinyan hökumətinə təziq göstərərək Brüssel görüşünün nəticələrini pozmaq niyyətindədir və bu cənubi Qafqazı nəzarət imkanlarını itirmək təhlükəziylə üzləşən Rusiyanın regionda gərginliyi artırmağa çalışdığını biruzə verir. Əlbəttə ki, məlum prosesin intensivliyi ilk növbədə Rəsmi İrvanın nə dərəcədə ona sadiq qalması və töhfə verməsindən, hətta belə Qarağəbəğ anklav hissəsində qalmış separatçı tör-töküntülərin xarici amillərin təziri altında özlərini necə aparmasından asılı olacaq. Hər necə olmasa, sülh prosesi iki tərəflidir və təkcə Bakının iradəsinə bağlı deyil. Hərçənd Ermənistanı tərəf adlandırmaq çətindir. Ona görə də 44 günlük mübarizədəki məğlubiyyətdən sonra İrvanın söz payı qalmayıb və kapitulyant ölkənin ipi bütünlüyü ilə Rusiyanın ərinə keçib. Deməli, Moskvanın iradəsi mühümdür. Bu dərcə Azərbaycan və Rusiya liderləri İlham Əliyev və Vladimir Putin fevralın 22-sində müttəfiqlik haqqında Moskva bəyanaməsi imzalayıb. Həmin sənətdə ərazi bütövlüyünün, sərhəd toğunulmazlığının qarşılıqlı tanınması ilə yanaşı, separatçılıqla birgə mübarizə, sülh, sabitlik, təhlükəsizlik kimi məsələlər haqqında çox önəmli bəndlər yer alır. İndi Erməndiq ilə Rusiya bizə müttəfiqdirsə, niyə də o ərazi bütövlüyümüzün tanınmasını və etibarı eləyəcək sülh müqaviləsinin imzalanması üçün Ermənistana təziqlər göstərməsin. İstərilən halda İrəvan enində sonunda öz xalqını sülhə hazırlamalı olacaq və buna nə qədər tez başlasa, bir o qədər Erməni xalqının iztirabları tez bitər. Bundan ötr Ermənistan rəhbərliyi maksimalist və absurt tələblərdən vaz keçməlidir. Amerika artıq Rusiyanın regiondan geri çəkilməsi üçün Ermənistanla Azərbaycan arasında sülhün əldə edilməsinə maraq göstərməyə başlayıb. 44 günün müharibədən sonra bölgədə yaranmış yeni geosiyasi reallıq da bunu labid elir. Rusiya çalışacaq ki, proses onun nəzərindən uzaqlaşmasın. Bunun üçün indiyədək əldə edilmiş üçtərəfli anlaşmaların icrasını sürətləndirməyə də nəzərdən keçirə bilər. Amma Vaşinqtonun yanaşmasının real sülhə daha yaxın olduğunu düşünürəm. Ermənistan yenə prosesi polsa, bundan sonra baş verənlər onun əleyhinə işləyəcək. O haldadsa artıq mifik artsaqın deyil, Ermənistanın özünün statusu gündəmə gələ bilər.